Bugün ayın 20'si bayram günüdür. Ramazan bayramı mübarək. Ona gedirik. Nənəcilə bayram keçirtməyə. Bir neçə gün orada keçirdəcəyik. Videolar çəkməyə çalışacağım. Sumkam da buradadır. Üçün yarısı avtobusumuz var. Orada görüşənə gəlir. Məndən çox lazım avtobazına çatdıq. Avtobusumuzu gözləyirik. Bu arada bu qədər səs-küydən səs gəlir mi bilmirəm. Üçün yarısı çıxacaq. Avtobusumuzu gözləyirik. İndi biraz ara verdik yemək yemək üçün. Bu arada xalam qızıdır. Bir yerdə gedirik nənəcilə. Nə düşünürsünüz? Necə keçəcək səncə? Yaxşı keçəcək deyə ümid edirik. Gedirik nənəmizi görmək. Gün içi gedirik. Ayna xanım, yəni qohumumuz çağırıbdır ki, gəlin biraz da biz də söhbət eləyək. Gedirik indi ora. Gedirik dediyim, yəni 20 yürümə məsafəsi. Buralar da göstərim sizə. Yəni bildiyimiz kənd Arx. Buralar belə. Gedəcəyimizi, baxın orada o qırmızı darvazadır. Yəni kənd həyatı. Kənd həyatı səncə yayda maraqlı olur, yoxsa qışda? Yayda çox isti olur, indi yaxşıdır. İndi yaxşıdır. Yəni amma indi mart ayındayıq, hava yaxşıdır. İstidir. Yox, nə? Çobanlıqdır. İt olmaz deyə ümid edirik. Çünki rayon yerlərində olur axı. Qapıda, darvazada it olur. Bizə stol daşıtdırırlar indi. Bizə stol daşıtdırırlar, baxın görürsünüz. Axır ki gəldik evə. Sizə biraz bağı göstərim. Ağaçlar. Dayıoğlu ilə gedirik tonqal qalamağa. Dayıoğlu bizi hara aparırsan? Hara gəl? Aha. Odunları yığdıq, indi gedirik tonqal qalamağa. İşi mən öz üzərimə götürdüm. Bu gün nənəcildə son günümüzdür. Sabah artıq yola çıxacaq. Dünən uşaqlarla çöldə söhbət eləyəndə anidən danışdıq ki, bəs bəlkə bir yerlərə gedək. Gəncəyə getməyi planlaşdırdıq. İndi hazırlaşmışıq. Gəncəyə getmək üçün yola çıxacaq. Bu arada mən hazıram artıq, amma qızlar hələ də hazırlaşır. Onları gözləyirəm, hazırlaşsınlar. Hal-hazırda Yevlaxdayıq. Gəncəyə necə gedəcəyik? Planlaşdırmışıq əslində ki, avtobusla gedək. Amma heç məsələn buradan avtobusla bir yerə özümüz getməmişik. Həmişə gedəndə, yəni maşınla filan getmişik. Çox maraqlı necə olacaq? Yəni maraqlı olar deyə ümid edirəm. Birazdan yola çıxacağam. Yolda da çəkəcəm macəraları. İnşallah
gedib vaxtında çata bilərik. Hal-hazırda avtobus gözləyirik. Gəldik Gəncəyə çatdıq. İndi restorana doğru gedirik. Bu arada Gəncə ilk görünüşdə çox maraqlı gəldi. Gəlmişik bu arada Gəncəyə, amma belə həmişə maşınla gəldiyimiz üçün, təvəzzəkarlıqdan kənar olsun, həmişə maşınla gəldiyimiz üçün bu dəfə daha maraqlı gəldi. Belə, gedirik görək, hara gedib çıxacaq. Gedirik Gəncənin parkına, Yeni Gəncənin parkına. Niye? Aileceksin. Çox maraqlıdır. Amma ora necə gedəcək onu fikirləşirik. Yəni ora necə yol tapacaq getmək üçün onu fikirləşirik, tapa bilmirik. Çünki yol bu formadadır aşağıya doğru. Baxın. Baba buradır. Oraya getmək üçün bilmirik. Necə gedək? Mən də bilmirəm. Gəldik bura. Amma heç kim yoxdur burada. Biz keçən dəfə dediyim bizim keçən dəfəmiz hardasa bir il bundan qabaq gələndə çox insan var idi. Ya sezon açılmayıb, hələ çox adam yoxdur, ya da hələ axşam tərəfi deyil, günorta saatlardır deyə çox adam yoxdur, amma çox qəşəng yerdir. Çox maraqlı yerdir. Park o qədər böyükdür ki, hələ də gedib atraksiyonlara çıxmamışıq. Məncə də. Nədir? Amma məncə maraqlı olacaq atraksiyonlar. Elə Məncə də maraqlıdır. Amma atraksiyonda çəkə bilmərəm ha video. Həqiqi. Əlimdən düşər. Mən çəkərəm. Nə bilim. Hər Arkadaşlar. Çəksən maraqlı olar. maraqlı olar. İndi görək nə qədər neçə kilometr yolumuzda? Bayağı var ya. Bura çox böyük parkdır. Azərbaycanın ən böyük parkı. Yoxsa Qafqazın? Həqiqətən Birinci hansıdır? birinci hansıdır? Deyəsən Şamaxıdadır deyəsən. Məncə amma buydu birinci. Mənim elə yadımdadır. Maraqlıdır. Xatırlaya bilərəm. Məncə amma buydu. Mən onu qoyaram videoda, yazarım. Araşdır yorumlara yazın. Bilənlər yorumlara yazsın. Bilənlər yorumlara yazsın. Gəldik dayanacağa, artıq qayıdırıq evə. İnşallah sağ-salamat qayıdaq. Gün çox maraqlı idi bu arada. Ümid edirəm siz də izləyəndə əylənərsiniz.